Bayramınız mübarək olsun. Bayramınız xeyir olsun. Bu Qurban Bayramı münasibəti ilə Azərbaycan xalqımıza, dövlət başçılarımıza nə deyə bilərsiniz? Zəhmət olmasa qısa. Ananın cəddi Məhəmməd Əl-Müstəfaya xatir Allah bütün Azərbaycan xalqının, bütün qurban kəsənlərin hamısını bayramını mübarək eləsin. Bayramları mübarək eləsin. Allah Taala Prezidentimizin bayrağını üzələsin. Onu, onun ailəsini qorusun. Allahın kərəm əli bizim dövlət başçımızın üstündə olsun. Onun bu qədər ki, bu gördüyü bu xeyirxah işlər üzülmədən davamlı şəkildə həmişə davam edəsin. O prezident olsun, biz də firavan yaşayaq. Allah mübarək eləsin, bütün bayramlar mübarək olsun. Amin. Təşəkkür edirik, səmimi müsahibəmizə görə ağam. Sağ olun. Atışan yerində ara sıra ilğundan yoğun çəpər payası, sanki Xeybər qalası. Atın üstündən belə boylanmaq da əbəsdir, külək də keçməz idi, min dəfə külək əsdi. Ulduzların yanından baxsan görünər həyat, içəri çölə həsrət, çöl də içəri həsrət, qəmli, qüssəli qürbət, çaşdım şeytana lənət. Hey, ötüb keçənlər keçib deməyə nə lüzum var? Gördüm, yadıma düşdü, bu səfəri basmışam, burada əyəmizim var. Bu səfəri basmışam. Allah sağ olsun. Tərənnüm eləməyə sözün o qüdrəti yox. Ey gözə görünməzim, gözün cəsarəti yox. Öldürüb diriltməyə qadir olan Allahım. Zamanında sərvətin, pulun kəraməti yox. Bu küllü kainatı yaradan qadir Allah, la ilaha illallah. Yerdən özünə qədər mərhəmət umanların, əməli kamil olsun səcdəndə duranların, qaraların üstünə ağ pərdədir, ağ qarın, torpaqların, suların, dəllalların, bazarın, ey mərhəmət sahibi, cümləyə qadir Allah. La ilaha illallah. Təksən, doğulmamısan, məlum olmayan aləmlərə ağasan, ərhəmər rahiminsan, bu dünyanı bir anda istəsən, yox edərsən, yetir bir çəçörək, yeyib çox şükür deyək, zikrin üçün yaranıb ağızlarda dilallah, la ilaha illallah. İnamında tərəddüd nədən yaratdıqların səbri cəndi xudanın, imansızın, dinsizin fərqi yoxdur, bir kimdir? İstədiyin verirsən, elə səndən umanın məsləhət sahibisən. Belələrini demirəm aramızdan, silallah, la ilaha illallah, la ilaha illallah. Qüdrətimlə yeri göyü sən verdi. Biz yaranmış, sən yaradansan Allah. Mehraca tək Məhəmmədi bəxş etdin. Dilə gəldi, lə ilahə illallah. Bəxş etdin İslama, müqəddəs Quran. Hər cümlə kəlməsi yazılmış nurla. Ayələr, surələr, qanunda duran. Oxuyanda lə ilahə illallah. 12 nur verdin, 12 işıq. Bəşər tarixinə ziynət, yaraşıq. Güc verdin onlara elm qarışıq. 12 səs gəldi, lə ilahə illallah. Əlinin, Hüseynin, Əli Əkbərin, üzündə nur vardı qibləy aləmin, Fatmi-i Zəhraydı mömin gövhərin. Səcdələ durardı, lə ilahə illallah. Təranə haqladı, bir Allahladı. Darda da, gendə də haqqı aradı. Gəzdiyi qanunlar bir Qurandadır. Ağızda kəlməsi, lə ilahə illallah, ağızda kəlməsi, lə ilahə. Allah Qurban Bayramınızı qəbul edəsin. Çox sağ olun. Cəm bütün Azərbaycan xalqının, dünyanın bütün hər yerinə səpələnmiş dünya Azərbaycanlılarının Qurban Bayramları mübarək olsun. Mübarək olsun. Cənab Prezidentimizə can sağlığı arzulayırıq. İlahi yarın. Sizə bax, belə bir gözəlliklər ərmağan eləyib. Sizə belə bir gözəl, yüksəklik mərtəbə verir.
O deyir ki, mən dünyada hər şeyi... Çox sağ olsun, çox sağ olsun. Allah prezidentimizi başımızdan əski eləməsin. Və mən... xalqımıza, dünyada ən gözəl bir söz olan azadlıq, sülh, əminəmanlıq birliyi arzulayır. Çox böyük kəlamdır. Bəli. Yəni, azadlıq bir adamın azadlığı, hala milyonların azadlığı deməkdir. Bəli. Allah azadlığımızı əlimizdən almasın. Amin Allah. Azadlığı bizə bəxş edənlərə Allah Tanrı həmişə azadlıq versin. Onu Tanrı bütün Türk dünyasına, bütün müsəlman xalqına dinçlik, amanlıq versin. Amin Allah. Əmin amanlıq versin. Amin Allah. Amin Allah. Allah bütün qurban kəsənlərin qurbanlarını qəbul edəsin. Allahın kərəm əli onların üstündə olsun. Həmiyyət can sağlığını arzulayıram.